2022 ilin avqustunda müxtəlif intensiv işləbir neçə maqnit qasırğası proqnozlaşdırılır. Ən güclülər avqustun 16-sından 22-sinə dək yer kürəsini əhatə edəcək. Ox24.com xəbər verir ki, yayın son ayında gözlənilən fırtınaların cari cədvələ dərc edilib. Avqustun 3-dən 9-una və 12-sindən 21-dən kimi narahat olmaya bilərsiniz. Avqustun 1-də zəif maqnit qasırğası gözlənilir. İkisi üçündə cüzi dalğalanmalar mümkündür. Bu da həssas insanların rifahına xüsusilə təsir etməyəcək. Avqustun 10-da 2 gün davam edəcək orta intensivlikli tufan gözlənilir. Mütəxəssislər bu dövrdə fiziki fəaliyyətdən, spirtli içkilərdən, yağlı qidalardan və tonik içkilərdən imtina etməyə tövsiyə edirlər. Qeyd edək ki, insanlarda maqnit qasırğalara çox vaxt baş ağrısı, miqren, ürək döyüntüsü, yuxusuzluq, sağlamlıq vəziyyətinin pisləşməsi, gümrahlığın azalması, təzyiqin düşməsi ilə müşahidə olunur. Alimlər bunu onunla əlaqələndirirlər ki, maqnit sahəsi dəyişdikdə kapilyar qan dövrana ləngiyir və toxumalarda oksigen azlığı yaranır. Maqnit qasırğalarının insan orqanizminə təsirindən, həyat tərzindən müəyyən dəyişikliklər etməklə əhəmiyyətli dərəcədə azaltmaq olar. Bunun üçün istirahət, fiziki fəaliyyət və qidalanma rejimi böyük əhəmiyyət kəsb edir, deyə bildirilir.